Eləsivar rayonunda ölümlə nəticələnən dəhşətli yol nəqliyyat hadisəsi baş verib. 3 nəfər ölüb, 9 nəfər yaralanıb. Hadisə yerindən Aynis TV-nin cənub bürosundan Esmira İsmailova xəbər verir. Dəhşətli yol qazası bugün səhər saatlarında Ələt Asıra magistralının 91-ci kilometrində yolun Biləsivar rayonu arasından keçən hissəsində qeydə alınıb. Avtobusda olan sənişinlərin əksəriyyəti Neftçalar rayonunun Xıllı qəsəbəsindən Məşhəd ziyarətinə gedən zəvvarlar olub. İran İslam Respublikası vətəndaşı Facir Nağıoğlu Fariburu idarə etdiyi biri tutumlu sənişin avtobusu sözü gedən ərazidə sərt döngədə anidən idarə etməni itirib və aşaraq yolun kənarına düşüb. Nəticədə aşan avtobus ciddi zədələnərək yaraşı sala düşüb. Qaza nəticəsində Neftçalanın Xıllı qəsəbə sakinləri 53 yaşlı Afat Məhərrəmov, 55 yaşlı Elşad Məmmədov və 62 yaşlı Təbib Məmmədov hadisə yerində keçinib. 9 nəfər müxtəlif dərəcəli bədən xəsarətləri alıb. Aşağıya görə ziyarətə gedirdi İrana. Açdı maşın. Hadisə yerinə cəlb edilən təcili yardım maşınları ilə xəsarət alanlar dərhal Salyan rayon mərkəzi xəstəxanasına çatdırılıb. Qazanın sürücünün sükan arxasında yatması səbəbindən baş verdiyi ehtimal olunur. Faktla bağlı Baş Dövlət Yol Polisi İdarəsində cinayət işi açılıb, araşdırma aparılır.